Hazırda Rusya-Ukrayna müharibəsi fonunda bu hadiseler, bu helikopter qəzası baş verir. Ama bu müharibə devam ederken de tərəflər arasında danışıqlar məsələsi yeniden gündeme gelip. Lakin Moskvadan verilen açıklamalar bir-birini tamamlamayıb. Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov, Prezident Volodymyr Zelenski ile danışıqlardan söhbət gedə bilməz desə də, Dmitri Medvedev Ukrayna ile danışıqların şərtlərini açıqlayıb. Onun təklifinə əsasən yeni beynəlxalq hüquq normaları yaradılmalıdır. Digər tərəfdən Kreml rəhbəri Vladimir Putinin növbəti dəfə prezidentliyə namizəd olub olmayacağı məsələsini Qərblə Moskvanı qarşı-qarşıya gətirdiyini qeyd edib. Ziddiyyətli açıqlamalarla bağlı sujetimiz var. İzləyək, daha sonra isə efirimizin sonuna çatırıq. Sizinlə sağlaşacağıq. Ukrayna günü faciəli helikopter qəzası ilə açsa da, Rusiyalı rəsmilərdən gələn açıqlamalarla Moskva ilə Kiyev arasında danışıqlar məsələsi gündəm olub. Rusiya Federasiyası Təhlükəsizlik Şurasının sədr müavini Dmitri Medvedev Ukrayna üzrə yeni danışıqların şərtlərini açıqlayıb. O, mövcud beynəlxalq hüquq prinsiplərinin vahid başa düşülmədiyini əsas gətirərək iki təklif irəli sürüb. Birincisi, kifayət qədər eşidilmiş mübahisəli ərazilərdə insanların öz müqəddəratını təyin etməsi ilə bağlı olsa da, ikinci məsələ yeni aspekt hesab oluna bilər. Medvedev mövcud vəziyyət və gələcək beynəlxalq münasibətlər üçün nəzərdə tutulmuş konkret beynəlxalq normaların işlənib hazırlanmasına diqqət çəkib. Sadə dillə desək, Medvedev yeni beynəlxalq qaydaların yaradılmasına işarə edib. Çünki daha öncə Kremldə səsləndirilən fikirlərə görə də BMT nizamnaməsindəki əsas prinsiplər qarşılıqlığa səbəb olur. Xüsusilə də xalqların öz müqəddəratını təyin etmə prinsipi və Minsk razılaşmaları baxımından beynəlxalq öhdəliklərin vicdanla yerinə yetirilməsi müddəasını tərəflər özlərinə uyğun şəkildə şərh edirlər. Bu məqamda da 1945-ci ildə BMT nizamnaməsinin hazırlanması dövrü ilə paralellik gözdən yayınmır. Yeni beynəlxalq nizamın formalaşması məsələsi çox əsasdır. Rusiya tərəfi BMT nizamnaməsini öz xeyrinə uyğun şəkildə şərh edirsə, bu BMT-yə alternativin yaradılması ya da qlobal hüququn yenidən yazılması mənasına gəlmir. Ukrayna ilə uğurlu diplomatik nizamlanma perspektivini təxmin etmək çətindir. İndiki məqamda danışıqlar üçün gözləmək lazımdır. Hələ müharibənin ən qızğın dövrünün qarşıdakı 2 ay ərzində baş verəcəyi proqnozlaşdırılır. Hazırki situasiyanı idarə etmək belə kifayət qədər çətindir. Beynəlxalq qaydaların yenidən yazılması real görünmür. Üstəlik istənilən formata Rusiyanın etiraz edə biləcəyi də istisna deyil. Yeni qaydaların formalaşdırılması ümumi dünya nizamını da qarışdıra bilər. Ümumilikdə dərinliyinə baxsaq, indiki məqamda dəyişikliklərin edilməsi Rusiyanın özünə belə sərf etmir. Ümumiyyətlə, bu heç bir dövlətə də bu çox dövlətlərə sərf etməz. Çünki dövlətlərin içərisində müxtəlif xalqlar belə, Rusiyanın özünün içərisində nə qədər müxtəlif millətlər var. Onların da bu məsələdə artıq bu müqəddərat həll etmə məsələsi böyük problemlər yarada bilər ümumi dünya sisteminə, ümumi dünya yaşamına. Ukrayna ilə danışıqlar məsələsi Rusiya Xarici İşlər Naziri Sergey Lavrovun da gündəmində olub. Lakin o, Medvedevdən fərqli olaraq sərt formada bildirib ki, Ukrayna Prezidenti Volodymyr Zelenski ilə danışıqlardan söhbət belə gedə bilməz. O, Kiyev rəhbərinin irəli sürdüyü sülh təşəbbüslərini cəfəngiyat adlandırıb. Hətta qeyd edib ki, Zelenski Rusiya hökuməti ilə danışıqları qanuni olaraq qadağan edib. Lakin nazirin sözlərindən bu məlum olub ki, o, Ukrayna ilə deyil, məhz Zelenski hökuməti ilə danışıqları qəbul etmir. Çünki Moskva rəsmi Ukrayna problemi ilə bağlı danışıqlar üçün qərbdən gələn ciddi təklifləri nəzərdən keçirməyə hazır olduqlarını vurğulayıb. Bununla belə deyib ki, hələlik heç bir təklif verilməyib. Avropadan dalana dirənmiş danışıqlarla bağlı kömək istəyən Lavrov, həm də qərb ölkələrinin artıq açıq şəkildə Rusiyada məqsədlərinin nə olduğunu bildirdiklərini söyləyib. Sanksiyaların məqsədinin Rusiyada hakimiyyəti devirməkdir deyən siyasətçi, qərbin maskasının düşdüyü fikrindədir. Rusiya qərbdən danışıqlarla bağlı təminat ya da bir istiqamət istəyir. Lakin reallıq budur ki, Birləşmiş Ştatlar və Avropanı müharibəyə alət olmaqda ittiham edir. Moskvada açıq şəkildə danışılır ki, kollektiv qərb həm Ukraynaya dəstək verərək, həm də Rusiyanı beynəlxalq arenadan təcrid edərək ölkə daxilindəki vəziyyəti qarışdırmaq istəyir. Eyni zamanda Kremldən verilən danışıqlarla bağlı açıqlamalar bir-birini tamamlamır. Ötən günlərdə Rusiyanın yüksək rütbələr rəsmisi bildirmişdi ki, gələcəkdə tərəflər arasında istənilən sülh danışıqları birbaşa olacaq. İndi qərbdən təklif istəməyin özü də ziddiyyətlidir.
Bu arada Kommersant nəşrində Rusiyada keçiriləcək seçkilərlə bağlı yazı dərc edilib. Bildirilib ki, Rusiya prezidenti Vladimir Putin növbəti seçkilərdə də iştirak edəcək. Artıq seçki kampaniyasına start verilməsi ilə bağlı göstəriş də verilib. Qeyd edək ki, Rusiyada prezident seçkilərinin 2024-cü il martın 17-sində keçirilməsi nəzərdə tutulub. Bu tez isə yalnız növbədən kənar seçkilər ehtimalı poza bilər ki, belə bir halın yaşanıb-yaşanmayacağını isə proqnozlaşdırmaq mümkün deyil.